Rusiya-Ukrayna müharibəsi fonunda Amerika Birləşmiş Ştatlarının Rusiya neftindən imtinası ilə bağlı qərarı özünü çox gözlətmədi. Ötən gün Ağ Ev rəhbəri Joe Biden bildirib ki, Rusiyadan xam neft də daxil olmaqla bütün enerji məhsullarının idxalına qadağa qoyulur. Amerikanın bu qərarı kəskin hesab olunsa da, Rusiya neftindən imtina etmək rəsmi Vaşinqton üçün elə də çətin olmadı. Çünki Amerika dünyanın birinci ən böyük neft hasilatçısıdır. Yəni idxal eləsə də ən böyük neft hasilatçısıdır. Kifayət qədər də Amerikanın ərazisində neft yataqları və belə deyək, mövcuddur. Amerika gündəlik təqribən 700 min barelə yaxın Rusiyadan neft idxal edirdi və bu 2020-21-ci illərdən artaraq bu səviyyəyə çatmışdı. Bu sanksiyaları tətbiq etməklə Amerika o 700 min bareli rahat surətdə digər alternativ təchizatçılar vasitəsilə kompensasiya edə bilər. Köhnə qitədə isə vəziyyət fərqlidir. Böyük Britaniyanın bir sıra enerji şirkətləri ilin sonuna dək Rusiya nefti ilə vidalaşmağı planlaşdırsa da, Avropanın bir çox ölkəsi Rusiya iqtisadiyyatının əsas arteriyasını hədəfə ala bilmir. Avropanın Rusiya enerji daşıyıcılarından asıllığı kifayət qədər böyükdür. Əgər Amerika tutaq ki, sırf xam mal idxalında Rusiyadan 3% demək asılıdırsa, Avropada sırf xam neftdə bu ölkələrdən asılı olaraq 20-30% arasında dəyişir. Qazda isə ümumiyyətlə vəziyyət ürək açan deyil, bu 40%-ə qədər demək bir göstəriciyə malikdir. Hazırda Avropa ölkələri alternativ enerji mənbələri axtarışındadır. Məqsəd 2030-cu ilə qədər Rusiya enerji şirkətlərindən asılılığı azaltmaqdır. Köhnə qitə ölkələrinin bu sınaqdan necə çıxacağını isə zaman göstərəcək. Süleyman Həmidov, Sərxan Daşdəmirov, Rüfət Əliyev, İTV Xəbər.